Dünən əməliyyat olunan Peşəkar Futbol Ligasının prezidenti Elxan Səmədov və PFL-ın vitse-prezidenti Aslan Şahgəldiyevin vəziyyəti stabildir. Bakıdakı xəstəxanalardan onların reanimasiya şəraitində müalicə olunduqları açıqlanıb, digər 4 xəstə isə stasionar şəraitdə müalicə alır. Ümumi vəziyyətləri nisbi stabildir. Dekabrın 16-sında Ağdam rayonu 1-ci 4 yol qəsəbəsində Mercedes markalı mikroavtobusun yol kənarındakı maniyəyə çırpılması nəticəsində 6 nəfər PFL əməkdaşı xəsarət alıb.